İradə xanımın tanıyıcısı da İbrahimovanı tanıyırıq. Keşək. Etiraz eləyib. Deməli müqənnə İradə İbrahimova sən türkülərini söylə adlı bir yarışma var TRT 1-də. Bura etiraz eləyib. Deməli niyə? O sosial şəbəkə hesabında video paylaşıb, sənətçi bildirib ki, illər əvvəl ifa elədiyi sözləri İsmail Dadaşova, musiqisi Vaqif Qərarzadəyə aid olan Neyləyə alınmadı mahnısını yarışmada anonim mahnı kimi. Hələ bir türklər oxuyublar onu, yəni türklər, yəni bizə türkləri, Anadolu türkləri oxuyublar onları, onu və anonim kimi. Düz eləyib. Məsələn, o şairə çox böyük təsir edir, bayaq bəstəkara təsir edir. Yəni, hamımızda olub da müğənnilər üçün söz yazmaq. Məsələn, adam oradan aldığın qanarardan çox müğənnil üçün söz yazırsan. Adam adı orada hallananda, harca adama biraz xoş gəlir. Adını çox yedi hallanır sən. Yox, indi zarafat bir yəni, adam xoşuna gəlir ki, adı bu çəkdir, nömrə bir yarışması var idi. Orada Atirə İslamla, Tunarla Natavan yarışırdı. Natavan yarışırdı, onların ikisində... İkisinin də mahnısını sözləri mən yazmışdım. İkisi də çıxdılar, oxudular bir-biri üçün nömrə birdə, heç bir adımı çəkmədi. Boşda odur ki, bəlkə adımı bilmiyor. Mahnı Tunarın, belə dedilər, məsəl üçün, obisədə mahnı Tunarın, sözlər yox, sözlər kimindir, hə. Biri şeydi o, kaş ola o çağlar yenə də mahnısı yoxdur, bir də o şey, ayrılıq yetər, səbr elərsən, axıra qədər xıdan. O şey, ayrılıq yetər, səbr elə, ömrüm gedək geçsin. Necə oxudular, heç bir adımı çəkmədi. Mənə ləsəmiz, şəxsən mənə oradan aldığım qanarardan çox o adımı çəkilməməyə çox təsir edir. Mehman, burada bir məsələ var ki, deməli bunlar nə ilə alınmadı mahnısı, belə deyək, kifayət qədər tanınmış mahnıdır. Əgər bunu hər hansı bir, belə deyək, lap cavan, fərqi yoxdur, Türkiyədədir, buradadır, hər hansı. Götürüb oxuyursa bunun bir bəstəkarını baxır. Ümumiyyətlə, Türkiyədə adətdir. Yəni, çox olub belə şeylər ki... Yox, bilirəm, çox olmaqların bilirəm. Şairlə, bəstəkarın adı çəkilməlidir. İcazə verirsən, mən də buna bir... Buyur, sən bu işdə daha mütəxəssissən, buyur. Mövqeyimi bildirim. Mən əlbəttə ki, İradə İbrahimova artıq neçə illəri Türkiyədə yaşayır. Təzə-təzə deyə bilmərəm, amma son zamanlar çox sevirlər onu. Artıq onun mahnıları, onun belə deyək, yavaş-yavaş qoşulub o... Artıq o camiyəyə. O camiyəyə. İradə İbrahimova, mən elə biləm ki, çox asanlıqla onu subut edə biləcək ki, bu mahnının sözləri və müəllifi ümumiyyətlə kimdir və bizim mahnıdır. Və onun adıyla o türklər mən elə biləm ki, bax, bir zamanlar... Nədəcə bilmədən eləyirlər. Bilmirlər. Onlar o vaxt bu qədər yaxın deyildi Azərbaycan-Türkiyə arası. Hələ mən Rəşid Beyevdov vaxtdan danışıram. Biraz böyük danışıram, üzr istəyirəm sizdən, əlbəttə. Onlar zapros göndərdilər, yəni sorğu göndərdilər ki, belə bir mahnı var. Kim yazıb, kim seyilib, buradan ora düzgün cavab getmirdimi, düzgün cavab almırdılar. Və yaxud da o qədər çətin idi ki, hatta artıq onu eləmirdilər. İndi bu qədər, indi Şazımdır, Şazımdır. İndi Aysa, Şazımdır, Şazımdır, bunlar hamısını bilirəm. Bir dənə sistem var, musiqin göstərsən, sadəcə bəzən, mehmanın sözünə qadiram ki, müəlliflik qalır bir tərəfdə, hansı ki o mahnı ifaçı ilə tanınır.